Ağstafa rayonunda ana uşağını döyüb, ana uşağının başına daşla vurub. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru Eşkin Qasımov Oxuaza açıqlamasında bildirib ki, sözü gedən az yaşlı xəstəxanaya yerləşdirilib. Ağstafa rayon polis şöbəsində araşdırma aparılır. İlkin məlumata görə uşağa anası tərəfindən daşla baş nahiyəsindən xəsarət yetirilib. Faktla bağlı müvafiq ekspertiza təyin olunub. Ekspertiza rəyindən və araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək.